Koronavirusa yoluxan xalq artisti Arif Quliyevin vəziyyəti ağırlaşıb. Aktyorun həkimi Emil Qasımov reala bildirdi ki, Arif Quliyev hazırda süni nəfəs aparatına qoşulub. Arif Quliyevin vəziyyəti ağırdır, invaziv mexaniki ventilyasiyadadır, süni tənəffüs aparatı dəstəyindədir. Hal-hazırda parametrləri qənaətbəxş deyil. Lazım olan bütün hər şeyi edirik, yəni intensiv müalicə davam edir, amma vəziyyəti ağır. Ağırlığın qoruyur, yəni ciddi kritikdir xəstənin vəziyyəti. Qeyd edək ki, bir müddət əvvəl COVID-19-a yoluxan Arif Quliyevin ağciyərinin 90%-nin zədələndiyi bildirilir. O, hazırda yeni klinikanın reanimasiya şöbəsində müalicə alır.